sən düzəlməsinlər, şəhri aranandı götürürsün burdan. Ayıb de, bizi işim ki, şəhri aranandı küsədir. Şəhri aranandı belə küsə olar. Mənim üçün kifayətdir. Mən müharibə veteranıyam, prezident təqaçısıyam, polis veteranıyam. Ürələri nəsir eləsinlər mənim. Mən intervü verirəm, xayiş eləm hamuzdan. Mənim nəvəlim dəfələrlə burada palçıqa düşüblər. Qız gəlin burada cıxa palçıqa düşüblər. Hələ üçün yaxşı vaxtda gəlib çəkilişə gedirsiniz burada. O botunla gəzirək burada camal. Beləcək etməliyik biz buradan. Bura bax, qız gəlin ham belə. Ay, heç olmasa şəhriyara hörmət qoysunlar. Uşaqlar özlərini çəkirlər, Allah köməklər etsin. Görürlər də özləri, hamısını da görürlər. Heç bizə heç kim yaxın gəlmək istəmir. Gəlin sözü üzrünüzə, çəkiliş getirdə, niyə qaçır bizəmiz? Mən döyüldüm, döyüşdə olmuşam, müharibə veteranım, mən. Mən prezidentə qaçacağım, mən bağlarım burada paltığın içində anamaldılar. Bu nedir? Bu şey nedir ki, bu görmək elə mümkündür ki? Yolla bağlı şikayətinizi bələdiyyə icra edirsiniz. Yox, bələdiyyə görmür bura. Heç kim görmür buranı, hə? Heç kim görmür də buranı. Gəlin ona gedin qabağa bak. Görün nələr var orada. Maşın görüntüsü yoxdur. Burada bir şey nə qədər biz gəlir. Boylu qadınlar yerə dəyirlər. Bax, burada. Mutlu göz qabağımdadır. Gördüm, bazara baxın da, nə? Problemimiz yollar pis aldı. Rayon mərkəzində. Bir dəmcə yağış yağsın, keçmək olmur.